Bugün Türkiye Cumhurbaşkanı Erdoğan Rusya Prezidenti Putin'le Soçi'de görüştü. Hele görüş ərəfəsində BMT Başkatibi Antonio Guterres, Rusya Xaricişlər Naziri Sergey Lavrova Qara Dəniz taxıl sövdələşməsinin yeniləməkdən ötürü dırnaq arasında konkret təkliflər paketi göndərdiyini bildirmişdi. Moskvanın əsas tələblərindən biri Rusiyanın kənd təsərrüfatı bankının SWIFT beynəlxalq ödəmə sisteminə qoşulmasıydı. Avropa Birliği keçən ilin iyununda sanksiyaların tərkib hissəsi olaraq Rusiyanı bu ödəmə sistemindən çıxarıb. Elə bək, Putin Erdoğan gündəliyində Qarabağ münaqişəsi də olub. İşğalçını dilə gətirmək üçün olan bazarlaşmada Qarabağın yer almasından narahat olmağa dəyərmi? Sizin fikirləriniz? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Əlbəttə ki, bütün dünyanın gözü bugün Putin-Erdoğan görüşündədir. Soçidə keçirilən bu görüşdə və biz bu müsahibəni verənə qədər artıq görüşün ilkin nəticələri məlumdur. Çox təəssüf ki, taxıl koridoru ilə bağlı ümidlər doğrulmadı. Və Putin yenə də öz tələblərində israr elədi, yəni ona verilmiş təminatları yetərli hesab etmədi. Sizin də vurguladığınız kimi BMT Başkatibi artıq Lavrova təkliflər göndərmişdi. O təkliflərdə demək, Rusiyanın kənd təsərrüfatı bankının törəmə filiallarına SWIFT-dən istifadə etmək imkanı verilirdi ki, Rusiyanın özünün də dünyada satdığı taxılın pullarını ala bilsin və o cümlədən gübrələrin də satılması həmin o törəmə banklar və şirkətlərin, filialların vasitəsilə həmin əməliyyatlar, maliyyə əməliyyatları həyata keçirilsin. Amma görünür, Putin bunu kifayət hesab etməyib, yaxud da praktikada bunun tətbiq olunmağını tələb edir. Amma hər halda bugünkü demək, mətbuat konferansından ilk məlumatlarda bu problemin həll olunmadığı təəssüratı var, amma qapı da çırpılmayıb. Çünki çırpıla da bilməz, hər iki dövlətin marağı var taxıl koridorunun davam etməsində. Yeri gəlmişəm, xüsusi vurgulamaq istəyirəm ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan bu taxıl diplomatiyasında çox özünə məxsus və bacarıqlı bir rol oynayır. Ötən il onun vasitəçiliyi ilə əldə olunmuş razılaşma nəticəsində Ukrayna 33 milyon ton taxıl satdı dünya bazarına. Bu həm dünyada ərzağın qiymətini sabitləşdirdi, həm də Ukrayna bu taxılın satışından 7,5 milyard dollar qazanc götürdü. Əlbəttə, Türkiyədə özü də çox qazançlı çıxdı bu prosesdən. Həmin o 33 milyon tonun elə 3 milyon tonu Türkiyəyə satıldı. O taxılın Türkiyənin burada özünün dövlət maraqları da var. Həm də Rəcəb Tayyib Erdoğan bu diplomatik pəncərəni özündə saxlayır. Bilirsiniz ki, Rusiya-Ukrayna savaşı başlayandan sonra çoxlu sayda ölkələr, çoxlu sayda dövlət hökumət başçıları səy göstərdilər ki, vasitəçiliyə nail olsunlar. İsrailin rəhbərliyi buna təşəbbüs elədi, Çinin rəhbərliyi vasitəçilik etməyə təşəbbüslər eləyib, Braziliyadan belə təşəbbüslər gəlib, Səudiyyə Ərəbistanından belə təşəbbüslər gəlib, çoxsaylı ölkələr öz vasitəçilik xidmətlərini təklif ediblər. Aydın məsələdir ki, nə qədər sərt qarşı durma olsa da, hansı müharibə olsa da sonunda bunun bir razılaşma əldə olunur. Ona görə də o vasitəçilik uğrunda da bir rəqabət vardı. Türkiyə bu işi bacarıqla götürdü. İlk baxışda əlbəttə bu çox təəccüblü görünürdü, çünki Türkiyə qərbin bir parçası, NATO üzvü olan ölkə, amma sanksiyalara qoşulmadı, Rusiya ilə də əlaqələrini saxladı. Əvvəlcə bu qərb dünyasında ciddi etiraza səbəb olurdu, amma sonradan görünür ki, qərb ölkələri ABŞ başda olmaqla buna bir fürsət kimi baxdılar ki, eybi yox, onsuz da Rusiya ilə kimsə danışmalıdır, bəlkə də bizim müttəfiqin danışmağı yaxşıdır. Və ona görə də biz hamımız bilirik ki, ötən zamanlardan Türkiyənin bu Qara Dəniz taxıl koridorundakı diplomatik səyləri hətta ABŞ tərəfindən də yüksək qiymətləndirilib və biraz əvvəl vurguladım ki, dünya üçün də çox faydalı olub bu taxıl koridorunun nəticələri. Xüsusilə ən çox faydanı da Ukrayna görür. Və Türkiyə çox maraqlı bir diplomatik bacarı nümayiş etdirib ki, bir tərəfdən demək, Krım platformasının əsas fəal üzvlərindən biri olaraq ilk gündən bugünə qədər Krımın işğalını tanımır,
Ukraynanın ərazi bütövlüyünü bir mənalı şəkildə müdafiə edir. İlk günlərdən Ukraynaya silah satan, müasir silah satan bir neçə ölkədən biri Türkiyədir. Xüsusilə müharibənin ilk mərhələsində bayraqdarların çox böyük rolu oldu. Sonraki mərhələdə indi çoxlu sayda silahlar verir. Hal-hazırda Türkiyə Ukraynaya demək uzaq mənzilli artilleriya qurğuları verir. Yaylım atəş sistemləri verir. Bunlar HIMARS-ın Türkiyə analoglarıdır. Yaylım atəş sistemləri verir. Kirpi demək zirehli maşınlarını verir. Başqa deməli zirehli maşınları, texnikanı, atıcı silahları, raket sistemlərini verir. Və ən vacibi deməli Ukraynanın gələcək donanmasını faktiki Türkiyə hazırlayır. Əvvəlcə Ukrayna ilə Türkiyə arasında bir freqatın böyük döyüş gəmisinin hazırlanması haqqında müqavilə vardı. İndi birinin də hazırlama haqqında müqavilə var və belə çıxır ki, artıq müharibə başa çatana, çünki Ukraynanın imkanı yoxdur ki, dənizdə ciddi bir müqavimət göstərsin. Çox güman ki, o vaxtda da hazır olmayacaq. O vaxtda çox güman ki, müharibə başa çatacaq. Amma Ukrayna Qaradəniz dövlətidir və ona hər zaman donanma lazımdır və onun donanmasının iki mühüm əsas döyüş gəmisini Türkiyə hazırlayır. Yəni bir tərəfdən bütün bunları eləyir Türkiyə, amma o biri tərəfdən Rusiya ilə də münasibətlərini yaxşı saxlayır. İndi bugünkü mətbuat konfransında da xüsusi vurguladılar. Məsələn, ötən il Türkiyə-Rusiya ticarət əlaqələri 86% artıb. Ticarət dövriyyəsi 62 milyard dollara çatıb. Böyük bir ticarət dövriyyəsidir və burada əlbəttə ki, fayda qarşılıqlıdır və Türkiyənin də qazancı çoxdur. Elə ötən il Rusiyadan 5 milyon nəfər turist gedib Türkiyəyə. Ticarətin müxtəlif sahələri, o cümlədən atom elektrik stansiyasının tikilməsi ilə bağlı məsələlər var. İndi demək, Türkiyə ucuz qaz alır Rusiyadan, bundan öz iqtisadiyyatı üçün faydalanır. Hətta bank krizi keçirdəndə demək, Rusiyanın pullarından depozit də götürə bilmişdi. Hal-hazırda da bir layihə üzərində işləyirlər. Bu layihəyə görə Rusiya Türkiyə üzərində qaz xabı, yəni bir ambarı hazırlayır öz resursları ilə və sonra da Türkiyə özü həmin qazı Rusiyadan ucuz qiymətə alıb dünya bazarına çıxarmalı olacaq, çıxaracaq və bu da Türkiyəyə əlavə imkanlar yaradacaq. Burada çox maraqlı bir məqam var. Əlbəttə ki, Türkiyə klassik qərb dövlətlərindən biri kimi davranmır bu məsələdə. NATO ölkələrinin, qərb ölkələrinin əksəriyyəti birlikdə hərəkət edirlər və onlar bir mənalı şəkildə Rusiyanı blokadada saxlayırlar, ona qarşı sanksiyalar tətbiq edirlər. Amma Türkiyə müstəqil bir siyasi xətt aparır. Bunun əlbəttə ki, mənfi nəticələri də var. Bu müstəqil xətti aparmağın hesabına Rusiyadan S-400 sistemləri aldığına görə Türkiyə, məsələn, mənim çox təəssüfümə səbəb olur ki, F-35 proqramlarından kənarda qalıb. Belə mənfi nəticələri var və amma Türkiyə hər halda indiki siyasətindən də böyük özü üçün, özünün iqtisadi maraqları üçün, geopolitik maraqları üçün istifadə edir Rusiyayla olan bu pəncərədən və qərb müttəfiqləri də Türkiyənin bu rolu ilə barışıblar. Yəni, haradasa qəbul edirlər ki, Türkiyənin özünə məxsus bir siyasəti var, çünki Türkiyənin, deməli, yaxın şərqdə ayrıca bir siyasəti var, Cənubi Qafqazda, Orta Asiyada, Rusiya ilə kəskən, həm rəqabətdə olan, həm də üst-üstə düşən belə müxtəlif məqamlar var. Ona görə də Türkiyə müstəqil siyasət aparır bu məsələdə və dediyim kimi bütün dünya artıq bu müstəqil siyasətlə barışıb. Bizim deməli xüsusi marağımıza səbəb olan Qarabağla, Cənubi Qafqazla bağlı Türkiyə və Rusiya arasında danışıqların olmasıdır. Rəsmi məlumatlarda bu barədə deyilmədi, amma Türkiyənin Xarici İşlər Naziri Fidan anons etmişdi ki, Qarabağla bağlı, Cənubi Qafqazla bağlı da müzakirələr olacaq. Heç şübhəsiz ki, bağlı qapılar arxasında belə müzakirələr olub. Açığı, Rusiyaya bütün o olan tənqidlərimiz, bizi izləyənlər bilirlər biz nə dərəcədə prinsipial tənqid edirik Rusiyanın bu fəaliyyətini. Bütün bunlara rəğmən hesab edirəm ki, Türkiyənin Rusiya ilə danışmasında Qarabağ məsələsinin əleyhinə bir şey olmaz. Yəni, Türkiyə istənilən halda Rusiya üzərindəki ağırlığından baxmayaraq ki, o başqa bir bucaqdan baxanda həmin bu əlaqələr Rusiyaya müəyyən nəfəs qazandırır, ona bir hava yoludur hardasa, onun tamamilə iqtisadiyyatının çökməsinin qarşısını alır. Bu faktorlar var
böyük mənada, geniş mənada baxanda bu prosesdə. Amma Qarabağ pəncərəsindən, Azərbaycanın pəncərəsindən baxanda heç bir halda biz Türkiyədən negatif bir şey gözləməli deyilik. Türkiyənin Rusiyaya Qarabağla bağlı təsiri olacaqsa, bu Azərbaycanın xeyrinə olan təsir olacaq. Türkiyə həm də Rusiyanın müttəfiqi kimi davranmır ki, o özünün maraqlarına uyğun siyasət aparır. Hamı görür ki, təkcə Qafqazda yox, həm də mərkəzi Orta Şərqdə bu iki ölkənin maraqları çox ciddi şəkildə toqquşur. Suriyada çox ciddi şəkildə bu ölkələrin maraqları toqquşur. Liviyada bu maraqlar çox ciddi şəkildə toqquşur. Orta Asiyada bu maraqlar ciddi şəkildə toqquşur və o cümlədən Cənubi Qafqazda da bu maraqlar toqquşur. Və bizim marağımız əlbəttə ki, Türkiyənin marağı ilə üst-üstə düşür. Çünki Türkiyə maraqlıdır ki, Rusiya Cənubi Qafqazı tərk eləsin. Bəli, Rusiya ilə qapıları çırpmır. İndi də mən əminəm ki, taxıl anlaşması baş tutmasa da Türkiyə prezidenti davam etdirəcək səylərini, mütləq bu proses davam eləyəcək. Heç şübhəsiz ki, Türkiyə həm də Ukrayna, Rusiya arasında sülh danışıqlarında vasitəçilik təşəbbüslərini davam etdirəcək və bu bir çoxlarını da qıcıqlandıra bilər, başa düşüləndir. Amma Azərbaycanın açısından Türkiyə heç şübhəm yoxdur ki, həmişə Azərbaycanın baxış bucağından baxacaq Qarabağ məsələsinə və Azərbaycanın dövlət müstəqilliyi məsələsinə. Həm də Türkiyənin öz maraqlarına uyğundur ki, Rusiyanın Cənubi Qafqazdan çəkilməsi sürətlənsin və ona görə də Türkiyə, deməli, Rusiya ilə bütün o münasibətləri saxlamaqlarına rəğmən Ermənistanın qərbə inteqrasiyasına da vasitəçilik edir. Öz qapılarını açmaqla, özü də Ermənistanla sülhə hazır olduğunu bəyan eləməklə, Azərbaycanı da buna hazırlamaqla əslində bütövlükdə bizim deməli nəzərdə tutduğumuz o proses ki var, Rusiyanın regiondan çəkilməsi prosesi, Türkiyə ona təkan verir. Türkiyə özü maraqlıdır, hamıdan artıq maraqlıdır ki, Rusiya regiondan çəkilsin. Çünki onun çəkilməsi nəticəsində boşalan yeri dolduracaq ölkə ilə Türkiyədir ilk növbədə. Əlbəttə ki, regionda Avroatlantik məkanın mövqeyi də güclənəcək, xüsusilə Avrointeqrasiya prosesi güclənəcək Rusiyanın çəkilməsi ilə. Amma burada qazanan, o boşluğu dolduran əsas faktorlardan, ölkələrdən biri də Türkiyədir. Ona görə də Türkiyənin Cənubi Qafqaz siyasəti bir mənalı şəkildə Azərbaycanda möhkəmlənmək, Cənubi Qafqazda möhkəmlənmək və Rusiyanın regiondan çıxmasına kömək eləməkdir ki, çıxsın buradan. O baxımdan mən açığım Erdoğan-Putin görüşməsində Qarabağla bağlı hansısa bir negatif bir şey yox, pozitiv bir şey gözləməyin tərəfdarıyam. İstənilən halda hansısa Qarabağla bağlı məkirli planlardan çalışacaq ki, Türkiyə Putini, Rusiya rəhbərliyini çəkindirsin və biz hər zaman Türkiyəyə məhz Azərbaycanın dövlət müstəqilliyinə əlavə təminat kimi baxmalıyıq.